dəfə sizə cəsarətli peşə sahibi Sibel Baysaldan danışacağıq. Sujetin qəhrəmanı Türkiyənin Uşaq şəhərində sənaye alpinisti işləyir. İki uşaq anası olan Sibel xanım 45 yaşındadır. O əvvəllər təmizlik işləri görmək üçün evlərə gedir, xadiməlik edirmiş. Çalışdığı müddətdə şüşələri silən sənaye alpinistləri diqqətini cəlb edib. Elə o an o da bu peşəyə yiyələnməyə həvəslənib. Nəticədə işinin peşəkarına çevrilib. Ben ev hanımıydım. Normalde hiç çalışmıyordum. 15 yılın ardından evde çok aktif olduğumu hissettim ve bir iş arayışına girdim. Temizlik sektörüne yönelmek istedim. Bayanlar genelde temizlikten başlıyor. Dış cephede çalışan arkadaşları gördüm. Bu mesleği nasıl yapıyorsunuz? Belge nasıl alınıyor? Gibi sorular sordum. Ve bayan var mı dedim bu sektörde. Var dediler. Gittim, irata belgemi aldım. Sibel Uysal'ın bu peşəni seçməsi elə də asan olmayıb. Çünki ailəsi təhlükəli iş olduğu üçün işləməyini istəməyib. Bir müddət anası ilə küsülü qalıb. Lakin peşə sevgisi ailəsini də yola gətirib. Artıq 5 ildir ki bu sahədə çalışır. Şüşələri silməklə yanaşı, digər texniki işləri də görür. Çox şaşırıyorlar. Genelde camdan çıkıyorlar falan. Önce çocuklar çok tepki gösteriyor. Annelerini çağırıyorlar falan. Anne abi iniyor. Sonra bana bakıyorlar. Aa anne bu ablaymış gibi gibi. Ya da ipten indiğimde aşağıda bekleyenler oluyor. Bir bayan olarak gerçekten çok fark yaratıyor çalışma yaparken.